Xırdalan şəhərində 5 nömrəli məktəbin yaxınlığında. Apartman tipli binada 50 kvadrat metrdən ibarət 2 otağa düzəlmə mənzil təqdim edirəm sizlərə. Təqdimata başladıq mənzilimizin belə bir geniş yataq otağından. Əslində bu otağı 2 hissəyə bölüb rahatlıqla istədiyiniz proyekti vermək olar. Burada belə bir yataq otağı yaradılıb. Prospekt yolunun tam kənarındadır, yaxınlığındadır. Apartman tipli 5 mərtəbəli binanın birinci mərtəbəsindədir. Bina yerdən hündürdür, yəni kifayət qədər hündürlüyü var. 50 kvadrat metrdən ibarətdir. Bütün kommunallar fasiləsiz olaraq verilir. Mənzildə hal-hazırda kirayə qalır. Yəni istəyə görə alıb kirayədə də saxlamaq mümkündür. İndi sizə təqdim edirəm mənzilin digər hissələrini. Burada yerləşir mənzilimizin əsas giriş hissəsi, yəni həm qonaq otağı, həm də mətbəx kimi studiya şəklində düzəldiblər. 50 kvadrat metrdən ibarətdir. Bugünkü gün yaxşı bir qiymətə təklif olunur. Gördüyümüz bütün əşyalarla birlikdə satılır. Bahalı mətbəx mebeli yığılıb mənzilə. Görürsünüz. Əsas giriş qapısıdır və burada sanuzeldir. Sanuzel qovşağı burada yerləşir. Ətraflı məlumat almaq üçün kanalımıza abunə olub bizi izləyə bilərsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz.